Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda general işdən çıxarıldı. Ədliyyə Nazirliyində kadr dəyişikliyi olub. Referans Azın məlumatına görə Nazirliyin kadr idarəsinin rəisi Rauf Məhərrəmov tutduğu vəzifədən azad olunub. Bununla bağlı Ədliyyə Naziri Fərid Əhmədov əmr imzalayıb. Xatırladaq ki, Ədliyyə Generalı Məhərrəmov Rauf Məmmədəli oğlu Bakı Dövlət Universitetinin BDU sabiq rektoru Abil Məhərrəmovun qardaşıdır.